Прошло два месяца после прекращения огня и то, что... Bizim regionun bundan sonraki davamlı ve təhlükəsiz inkişafını təmin etmək üçün görüş çox vacib idi. Bunu Azərbaycan Prezidenti İlham Əliyev, Rusiya Prezidenti Vladimir Putin ve Ermənistanın Başnaziri Nikol Paşinyanla keçirilən üçtərəfli görüşdən sonra mətbuata bəyanatla çıxışı zamanı bildirib. Dövlət başçısı deyib, ateşkəs elan ediləndən sonra 2 ay keçib və noyabrın 9-unda, 10-unda bəyanatı imzalamış 3 ölkənin liderlərinin bugün Moskvada toplaşması onu göstərir ki, biz nəticə əldə etmək, sentyabrda, noyabrda baş vermiş hadisələrə yekun vurmaq əzmindəyik. Bugün imzalanmış bəyanat bizim niyyətimizə dəlalət edir. Ona görə ki, hərbi əməliyyatların dayandırılmasının yekunlarına dair bəyanatın bir bəndi nəqliyyat kommunikasiyalarının bərpasına aid idi. Bu sahə regionun inkişafına böyük dinamizm gətirə, təhlükəsizliyi möhkəmlədə bilər. Ona görə ki, nəqliyyat kommunikasiyasının açılması Azərbaycan, Ermənistan, Rusiya xalqlarının bizim qonşularımızın mənafelərinə cavab verir. Əminəm ki, qonşu ölkələr də bizim regionda nəqliyyat dəhlizlərinin və nəqliyyat arteriyalarının şaxələndirilmiş şəbəkəsinin yaradılmasına fəal qoşulacaqlar. Bizim bundan sonra da qısa müddətdə səmərə verən və nəticəyə yönəlmiş fəaliyyət sahələrini tapmağa çalışmalıyıq. Bütövlükdə demək istərdim ki, 9 noyabr Azərbaycan vaxtı ilə 10 noyabr tarixli bircə bəyanat uğurla həyata keçirilir. Bu bəyanatın bəndlərinin çox hissəsi yerinə yetirilib. Rusiya sülhməramlı missiyası öz işini səmərəli şəkildə yerinə yetirir və 2 ay ərzində kiçik insidentlər istisna olmaqla narahatlıq üçün ciddi əsas olmayıb. Bütün bunlar belə əminlik yaradır ki, Vladimir Vladimirovicin dediyi kimi Dağlıq Qarabağ münaqişəsi keçmişdə qalıb və biz gələcək barədə qonşular kimi birlikdə necə yaşamaq, nəqliyyat arteriyalarının açılması məsələsini həll etməyə necə çalışmaq və gələcəkdə regional sabitliyi və təhlükəsizliyi möhkəmlətmək haqqında düşünməliyik.